Salamlayıram hər kəsi. Biz bu günləri Toğrul ocağına gəlmişik. Toğrul ocağına da gəlməyimizdə səbəbkar SIM TV rəhbəri Samir qardaşımız oldu. Yəni Ağsu rayonunun Bico kəndindəyik. Qəhrəman bir kənddəyik. Və bu qəhrəman ocağındayıq. 2016-cı ildə aprel döyüşlərində bizim xüsusi təyinatlı evin tək oğlu qəhrəmanımız, şəhidimiz Toğrul ocağındayıq. Nə xoş bizə ki, biz bu günləri Toğrul ocağında gəlib ziyarət elədik. Hər bir ocaq bizim üçün bir qəhrəman ocağıdır. Çünki bütün Azərbaycan, bütün ömür boyu biz insanlar bu qardaşlarımıza ödəyə bilməyəcəyimiz bir borcumuz olacaq. Yəni, o borcu biz heç vaxt ödəyə bilməyəcəyik və bu qəhrəmanları dünyaya gətirən, bizlərə bəxş edən, vətən ruhunda onları böyüdü, boya başa çatdırıb, vətənə sevgi ilə böyüdən bu dəyərli valideynlərimizə çox sağ ol deyirik. Allah bizim bu dəyərli valideynlərimizi qorusun ki, bizim başımızı uca tutacaq belə bizim övladlar böyütdülər. Allah Toğrul qardaşımın ruhun rişad eləsin. Nə xoş bizə ki, biz bu günləri Toğrul ocağındayıq və mənim bir sözüm var, deyirəm ki, belə bir söz var, deyir, cənnət anaların ayaqları altındadır. Bəli, cənnət ayaqların anaqları altındadır. Amma mən Azər üçün cənnət mənim anamdan öncə şəhid anaların ayaq altındadır. Allah bu şəhid anaların qorusun. Yanımızda bugün bizim cənnət mələyimiz, Toğrulumuzu boya başa çatdıran Bəhruza anamız var. Mən çox istəyərdim ki, Bəhruza anamız, necə deyirlər, bizə qısaca bir Toğrulu tanıtsın. Toğrul necə bir oğul idi? Zatən biz bilirik necə biz üçün oğul idi, amma biz daha ona bir dərin məlumat almaq istəyirik Toğrul haqqında. Anamız söz sizdə. Danışın, danışın. Səsiz ya. Çox sağ olun. Azər gəldiyinizə görə, yadınıza saldığınıza görə, unutmadığınıza görə. Mən sizlərə başda Antevin dəftəri olmaqla, Samir müəllim olmaqla sizlərə, sizin hamınıza öz təşəkkürümü bildirirəm ki, sağ olun ki, qoymursunuz ki, bizi kimi şəhid anaları, şəhidlərimiz unutursun. Biz sizlərin sayəsində bu həyatda ayaqda dayana bilmişik. Sağ olun. Allah sizi var eləsin. Və burada mən dəyərli atamızı görürəm, yəni Toğrulumuzun atası. Ata buyurun, siz də Toğrulumuz haqqında danışın, öz ürək sözlərinizi deyin. Yəni, ürəyinizdən nə keçirsə, bu mikrofonlar biz sizə qulluza həmşə. Çox sağ olun, olmaqla komandaya çox sağ olun deyir ki, bu günləri elə gündə bizim qapını açmışız ki, bizim balaca Toğrulumuzun müsəlman olmağa hazırlaşdığı bir gündə səhər balaca Toğrulumuzun toy mərasimidir. Yəni, bizi bu 8 ilə yaxın bir müddətdə yaşadan bax, bu oğlan, bu Toğrulumuz oldu. Allah sizlərdən razı olsun ki, bizi yaddan çıxarmırsınız. Bu günləri bizi yad edirsiniz. Bax, bu 8 ilə yaxın bir müddətdir ki, biz bax, hər bu muzeyin qapısı açılanda yaşayırıq. Ki, yəni, Toğrul unudulmuyor. Allah razı olsun. Allah bütün şəhidlərimizin məkanını cənnət eləsin. Var olun, ata. Allah sizi var eləsin. Burada bizim yol yoldaşlarımız olan qardaşlarımız da bu ziyarətdə iştirak edir. Yəni, biz bu günləri Toğrul muzeyində yox, Toğrul ocağında, Toğrul pirindəyik. Mən şəhid evlərin pir adlandırıram. Yəni, gedirsə o, nə bilim, ocaqlara, o ocaqlardan öncə başda duran şəhid ocaqları. Gəlin, şəhid ocaqlarını ziyarət edin, mənim millətim, mənim xalqım. Gəlin, tutuluram, danışılamıyorum. Söz bizim sahib qardaşımızda, sahib qardaşımız da Bakıdan bizlə gəlib, yolu yoldaşımızdır. Sahib də, yəni, 3 ildir biz bu şərəfli yoldayıq. Hansı tədbirə gedirəmsə, həmin qardaşımı orada görürəm. Yəni, bu qardaşlar, yəni, canı hesabına, yəni, heç kimin, bizim sponsorumuz yoxdur, biz heç kimdən pul para almırıq. Yəni, bizi heç bir dövlət belə, dövlət təşkilatı deyilik. Biz, yəni, dəstəkləyən yoxdur. Amma biz reklam xatirinə bu yola çıxmamışıq. Biz təmiz vicdanımızla, biz yəni yeri gələndə bax, mən Azər işimi də ikinci plana atıram, ailəmi də yeri gələndə ikinci plana atıram. Yəni mən içimdən gələn bu sevgidir. Yəni mən
Nə bilim, mən yəni şəhidlərimin fanatıyam və bu qardaşların da yerinə söz verə bilərəm, Samir qardaşımın da yerinə söz verə bilərəm ki, biz şəhidlərimizin fanatıyıq. Allah özü bu çətin şərəfli yolda bizə kömək olsun ki, biz bu adı heç vaxt adımıza ləkə gəlməsin. Çünki bu yolda çoxların gördüyü ələydi, ələnir. Nə bilim, deməliyəm bunu burada, bəlkə də yeridir. Şəhid valideynlərindən pul para alırlar, nə bilim, şəhid valideynləri ürəyi niskillidir. Onlardan pul para alırlar. Şəhidin adına nə bilim mahnı yazdıracam, şeir yazdıracam. Mənim həmin insanlara da sözüm. Çalışın əqidinizi, namusu, qeyrətinizi, vicdanınızı pula satmayın. Həm özü də şəhid ailəsi yanında satmayın. Çünki vallahi siz yeri gələndə evinizi də satmalısınız. Hər şey üzdən keçməli süb ailələrə görə. Qardaşım sahib söz səndə buyur. Bağışlayım özümdən asılmam. Allahın salamı olsun şəhidlərinizə. Mən uzun danışmayacağam. Ata və ana sizə bir sözüm. Siz bir şey yadınızda saxlayın ki, o puldur, hədən boya gəlir gedərdi. Şəhidimiz şəhid olmamışdan öncə ata yolda küçədə görəndə nə deyirdilər? Deyirdilər, Habilin oğludur, Toğrul. Amma indi nə deyirlər? Şəhid Toğrulun atası. Və yaxud da deyirlər şəhid Toğrulun anası. Ana, gör, sizin övrətləriniz elə bir məqamdadır ki, yəni onları pulla, nə iləsə onun yerlərini heç vaxt almaq olmaz. Ona görə səbirli olun, başsız həmcə diş olsun. Allah sizlərə səbir versin. Samir qardaş, sizə minnətdaram. Azər qardaşım, sənin göz yaşların, yəqin ki, simarızın getdi çatdı o insanlara, yəqin ki, bundan sonra da çatacaq. Bizim dəyərli qardaşımız, qazi qardaşımız da ki, əsgərdar da buradadır, minnətdaram. Samir qardaş da hər zaman bizlərlə bir yerdədir. Kim ki şəhidinə, qazısına hörmət edirsə, o cənnətdə idi. Mən sadəcə bunu deyirəm, Allah yenə də ruhlarını şad eləsin, Allah sizləri var eləsin. Nə yaxşı varsınız ki, bizə bu cür övlətlər hədiyə qoymuşsunuz. Sağ olun. Və bizim burada bir qardaşımız da var, bizlə gəlib ziyarətə. Yəni, qazilər bizim canlı şəhidlərimizdir. Və bu qardaşlar bizim şəhidlərimizin şahidləridir. Yəni, nə qədər də biz o həyatı görməsək, dərk eləsək də bu qardaşlar qədər dərk eləyə bilmərik. Yəni, qardaşımız da şəhid ola bilərdi, amma Allah qala onun qismətinə qazili yazıb. Qardaşımız söz sizdə, sizi də dinləmək xoş olar bitsin. Buyurun. Çox sağ olun. Mən hər birinizi salamlayıram. İlk öncə də şəhidimizin atasının, anasını salamlayıram və qarşınızda baş əyirəm. Gözəl ocağı, ziyarətgahı bizim üzümüzə açdınız. Bəli, bura bizim ziyarətgahdır, pirdir, övliyadır. Hər bir insan bilməlidir ki, şəhidin ocağı, şəhidlər xiyabanı bizim üçün ziyarətgahdır, əbədi olaraq. Allah şəhidlərimizə rəhmət eləsin, Allah ordumuzu qorusun, güc versin, qüvvət versin, vətənimizi qorusun. Allah sizin kimi qardaşları var eləsin, hər zaman vətənpərvərliyinizi davam etdirirsiniz və hər zaman Azərbaycanımızın hər bir, necə deyirlər, kəndlərində, şəhərlərində, rayonlarında öz sözünüzü deyirsiniz. Bu yolda qardaşlar, hər birinizə uğurlar arzulayıram və Allah bu yolumuzu daim həmişə açır eləsin. Amin. Hər zaman şəhidlərimizlə, şəhidlərimizin valideynləri ilə bir olaq və yenə də deyirəm ki, nə qədər ki həyatımız var, heç vaxt şəhidimiz unudulmayacaq. Şəhidlər ölmür, şəhidlər yaşayır. Biz də çalışaq, yaşayaq. Çox sağ olun, Allah sizlərə səbir versin. Allah sizləri var eləsin. Buyur, qardaş. Bəzi dostlar, qardaşlar, bəzi qohum əqrabalara da sözüm, hansı ki bizə bir sual verirlər ki, sizin maddi marağınız nədir bu yola düşmüsünüz? Belə bu sualı verəndə mən bəzən həmin adamlara yazığım gəlir, bəzən də gülüb hirsimdən keçirəm. Yəni bu sual deyil, maddi marağa nə qədər gərək səndə, yəni bizi yenə deyirəm, gərək bu yola düşməyə birinci ürək lazımdır insanlar. Bax, bu ürək, sevgi, ürək olmalıdır ki, sən hər şeyi yeri gəndə risk atıb, bax, bu dəyərli ailələrin yanında olasın. İndi həmin adamlara da sözüm, bax, atalar, atam, anam, biz bura gəlməklə sizə nə verdik? O sualın xahiş edirəm, həmin insanlara cavabını siz verin. Biz nə verdik sizə gəldik bura? Biz sizi narahat elədik də, gəldik sizə dedik ki, ziyarət edin. Amma nə verə bildik sizə bunun əvəzində? Bunun əvəzində bizə oy verə bildik ki, yəni bu günləri doğru unudulur. Yəni doğru yaddadır. Doğru axtaranlar var. Yəni biz
bunu ilə yaşayır o bugün. Siz kimi oğlanların bizi axtarmağı ilə. Nə olsun, elə sən o sualı verənlərə deyin ki, bəs şəhidlərin nə məcbur idi ki, getdi şəhid oldu sənə deyil. Onlara nə vadar edir, nə məcbur edir? Onların marağı nə idi? Yəni, bugün də sən o oğul kimi eləntiyinə, məsəlsin, sən də orada məndən maraq güdmürsən. Həmin adamlara... Adəm mən, cəzə özüb gələyəm, bizim bir sualəmə qoyaq. Biz səkilişimizi nəsəkdən nəsə aldıq mı səkilişi gəldik bura? Heç bir oldu ki, mən hala gedirəm. Siz bizə də Yani bu güne kadar şükürler olsun ki benden onun bir adam, bak burada gördüğünüz o hakkında kitaplar da var, şekiller de var. Bir adam, yani ben bir manat pul verip olay eləməmişim. Sen eləmərəm. Ehtiyac duyuyorum. Benim uşağım bütün dünya tarihi. Bu arada... Təşəkkür edirəm bizi. Bu arada, dəyərli izləyicilər, çox sağ olun, əgər bizi sona qədər izlədinizsə və orada sizdən bir xahişimiz var, biz onunla yəni, pul para qazanmırıq. Yəni, izləyəndən sonra bir like işarəsini verin ki, yəni videoya qiymət verin ki, izləyici kütləsi artsın. Yəni, onu YouTube kanalı, Facebook kanalı daha çox paylaşmaqda maraqlı olsun ki, daha çox izləyici kütləsi, yəni bu videonu izləsin. Və onu da Toğrul qardaşımız haqqında deyim ki, Toğrul həmin Toğruldur ki, Pəncəli ilə döyüş yoldaşı olub. Murad Mirzəyevlə döyüş yoldaşı olub, Raquf Orucovla döyüş yoldaşı olub, Samir İmanovla döyüş yoldaşı olub. Yəni, bunlar xüsusi təyinatlıların iç qaymaqları idi. Göz bəbəkləri idi. Allah, yenə deyirəm, ruhlarını şad eləsin. Allah bu bizim dəyərli ailələrimizə, valideynlərimizə can sağlığı, varlığı ver, can sağlığı versin, dözüm, səbir versin və mən səbəbkarımızı da istəyirəm sizə. Əbələzadə. Amma biz fəalların, biz o ürəyindən şəhid ruhu olan qardaşların biz bu evləri ziyarət eləməklə rahatlanırıq. Dincəlməklərimiz sizin yanınızda olur. Biz başqa evdə özümüzü narahat hissəyirik. Sağ olun, var olun. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycandır. Allah millətimizi qorusun, ordumuzu qorusun. Allahdan arzu edirəm ki, bundan sonra heç bir şəhid anası, heç bir ana qara bağlamasın. Heç bir ana övlad itkisindən acı çəkməsin. Var olun. Sağ olun, sağ olun. Sağ olun, çox sağ olun. Sağ olun, sağ olun, Allah sizi var eləsin. Sağ olun, sağ olun, var olsun. Sağ olun, sağ olun, sağ olun, var olun. Biz birlikdə güclüyük, biz Azərbaycanın hər bir qarşın, hər bir qarşın gedib gəzəcəyik. İnşallah, inşallah. Çəkilişlər edib, bütün dünyaya çatdıracaq ki, oğul kimi oğlanlarımız var. Güllərimiz var, qəhrəmanlarımız var. Allah şəhidlərimizin ruhunu şad eləsin. Amin. Və hər kəsə bütün dünyaya biz çatdırmaq istəyirik ki, biz bizə aid olanı heç vaxt heç kimdə imkan verməliyik qalsın. Gec də olsa biz özümüzə aid olanı almağı bacarırıq. Çünki bizim Toğrul kimi qəhrəmanlarımız var. Allah onları şad eləsin. Sağ olun, var olun. Sağ olun, sağ olun, sağ olun, sağ olun.